Hörmətli və əziz dinləyicilər və izləyicilər, buyurun. Yevlax şəhərinin ərazisində olan Kür çayının çayına bu bilinməyən nədir, axıdırlar, heç mənim özüm də bilmirəm. Bu zəhərdir, şampundur, sabındır, birbaşa hovdurulmadan, yuyulmadan, təmizlənmədən Kür çayına buraxılır. Və həmin Kür çayını da kimyəvi tərkibi və fiziki xüsusiyyətləri bilinmədən xam emal olunmamış suyu biz Yevlax əhalisinə 14 min abunəntə içməli su kimi verirlər. Buyurun, baxın, mən heç nə demirəm. Şərhsiz, analizsiz, buyurun, baxın. Görün, nədir? Biokimyəvi tərkib, buna nə ad vermək olar? Onun belə çək, dart, belə gəlsin. Tamam, axır, bax. Həmən bu suyu da bizə verirlər içməyə. O vaxtı mən... Səsim düşürmü? Səsim düşürmü? Vaxtı ilə mən Yevlax Şəhər İcra Hakimiyyətinin başçısı Qoca Səmədovla bu məsələ üstə döyüşmüşəm. Qoca Səmədov deyirdi ki, xalq əhali bu suyu içməlidir. Deyirdim, bə sən nə içirsən? Deyirdim, mən artısan suyu içirəm. Buyur, küçük uşağı gəlin, məndən başçılıq eləyir. Mənə danışdığı sözə bax, mən çəkmə. Çəkməsən ki, mənim. Buyur, amma köf görünür. Ona laf deyək götür, nədir bu belə? Ona bax. Allah sən saxla. Buran çıxan, hə, çək, oralar belə. Bu laf axır eləmi? Aha, gəlir elə. Götürür onu. Vurma, hələ belə çək. Sonra, hərdən bir körpünü var belə, bir buraları. Hörmətli izləyicilər, təşəkkür edirəm.